Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Azərbaycan qərbi və şərqi Zəngəzuru birləşdirə və köçkünləri orada yerləşdirə bilər. Zəngəzurda yaşayan 40 min ermənidən 7.5 mini artıq bölgəni tərk edib. Bu barədə Rusiyanın birinci dərəcəli dövlət müşaviri Modest Kalerov deyib. O bildirib ki, belə davam etsə, əhali gedəcəyi Zəngəzursa boş qalacaq. Bəs görəsən belə bir vəziyyətdə şərqli yanaşı qərbi Zəngəzurun da tam olaraq Azərbaycanın nəzarətinə keçməsi və vaxtilə oradan deportasiya edilən azərbaycanlıların yerləşdirilməsi mümkündürmü? Mövzunu konkret aza şərh edən politoloq Məhəmməd Əsədullahzadə bildirib ki, Ermənistanın təxribatları Azərbaycanı əks cavab tədbirləri görməyə vadar edib. Demək olar ki, bu döyüşlər delimitasiya və demarkasiya olunmayan ərazilərdə baş verib. Döyüşlərdən təşvişə düşən və bu ərazilərdə yaşayan ermənilərsə köçməyə başlayıblar. Bu isə təəccüblü deyil. Təbii ki, Qərbi Zəngəzur tarixi Azərbaycan ərazisidir. Azərbaycanın razılığı olmadan 1929-cu ildə SSRİ tərəfindən Ermənistana verilib. Sonrakı mərhələdə isə azərbaycanlılar həmin ərazilərdən deportasiya ediliblər. Delimitasiya və demarkasiya prosesi aparılmadığından həmin ərazilər də Azərbaycana məxsusdur. Odur ki, Azərbaycan öz tarixi torpaqlarını tanıtmaq hüququna malikdir. Əgər Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımayacaqsa, bu zaman rəsmi Bakı Qərbi və Şərqi Zəngəzuru birləşdirib köçkünləri Qərbi Zəngəzurda yerləşdirə bilər. Düşünürəm ki, prosesi buna doğru aparmalıyıq. Erməni İranşünas Rusiya yeni yolları işə salır, Ermənistan prosesdən kənarda qalıb. Bakıda Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin inkişafı çərçivəsində Azərbaycan, Rusiya və İran rəsmilərinin görüşü keçirilib. İclasda Azərbaycandan Baş nazirin müavini Şahin Mustafayev, Rusiyadan Baş nazirin müavini Aleksandr Novak, İrandan isə Yol və Şəhər Salma naziri Rüstəm Qasimi iştirak edib. Tərəflər Azərbaycan, İran və Rusiyanın yüksək tranzit potensialına maksimum yararlanmaq, habelə Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin inkişafı, o cümlədən müntəzəm daşımaların təşviqi üçün əməkdaşlığın daha da gücləndirilməsinin vacibliyini qeyd ediblər. İlk üç tərəfli görüşün yekunu olaraq Bakı bəyannaməsi imzalanıb. Tərəflər dəhlizdən tam istifadə üçün infrastruktur və nəqliyyat imkanlarının qiymətləndirilməsi və təhlili sahəsində əməkdaşlığa hazır olduqlarını bildiriblər. Tərəflər bir ay ərzində Rəşdastara dəmir yolu layihəsi üzrə saziş layihəsini hazırlamaq və 2022-ci ilin sonuna dək danışıqlara başlamaq niyyətlərini açıqlayıblar. Erməni İranşünas Emma Begicanyanın fikrincə Rusiya bu mərhələdə Qərbin sanksiyaları altında olduğu üçün böyük maraq göstərir. Təbii ki, aktivləşmə tendensiyası var və Rusiya tərəfinin Rəşdastara hissəsini çox sürətlə tikəcəyi ilə bağlı xəbərlər var. Rusiya yeni yolları işə salır, amma Ermənistan prosesdən kənarda qalmış kimi görünür deyə o bildirib və prosesin çox sürətlə həyata keçiriləcəyini istisna etməyib. Rigicanyanın sözlərinə görə Ermənistan proseslərdən kənarda qalıb və artıq gecdir. Ermənistanda anons vermək vərdişi var, amma hərəkətə keçmək vaxtı gələndə biz çox uğursuz oluruq. Təəssüf ki, ehtiyacımız olanı görməzlikdən gəlirik deyə o qeyd edib. Erməni hüquq müdafiəçisi, itkilərimizin sayının hətta 500-ə çatdığı haqda xəbərlər var. Ermənistanın rəsmi olaraq 207 itkisi var, ancaq bu sayın 500-ə çatdığı haqda xəbərlər var. Ordu az xəbər verir ki, bunu erməni hüquq müdafiəçisi Ruben Melikyan yazıb. O qeyd edib ki, əgər bu şayələr həqiqətə uyğun deyilsə, o zaman onları təkzib etməyin bir yolu var, ölənlərin və itkin düşmüş şəxslərin adını dərc etmək lazımdır. Və bu həyata keçirilməyənə qədər hər birimizin rəsmi statistikaya şübhə etmək haqqımız var, deyə Melikyan bildirib. Təbriz ayaqda, azadlıq, ədalət, milli hökumət. İranda 22 yaşlı qızın çadıradan imtina etməsinə görə döyülüb öldürülməsinə etirazlar davam edir. Konkret AZ xəbər verir ki, Tehran və digər şəhərlərdə hökumət qüvvələri ilə toqquşmalar baş verib, aksiyacılar polislərə məxsus maşınları aşırıb yandırıblar. Bəzi şəhərlərdə atəş səsləri də eşidilib. Bəzi mənbələr iddia edir ki, polisin silah tətbiq etməsi nəticəsində yüzlərlə aksiya iştirakçısı yaralanıb. Polisə bir şərəf sədaları ilə qarşılıq verilib. Etirazlar Cənubi Azərbaycana da yayılmaqdadır. Rəşdən sonra Təbrizdə də xalq ayağa qalxıb. Küçələrə çıxan qəzəblənmiş insanlar Azərbaycan var olsun, istəməyən kör olsun, azadlıq, ədalət, milli hökumət hayqırıblar. Pelosinin səfərinə 4 söz ardı strateji mənada seçim illüziyasına qapılmaq olmaz. Ötən gün ABŞ Konqresinin Nümayəndələr Palatasının sədri Nensi Pelosinin Ermənistana səfəri baş tutdu. ABŞ hierarxiyasına görə prezident və vitse-prezidentdən sonra ölkənin faktiki üçüncü şəxsi statusuna malik olan şəxsin Ermənistana səfəri ermənilər tərəfindən tarixi adlandırılıb. Səfər Ermənistan region və bütövlükdə dünya üçün ən çətin dünya nizamının transformasiyası dövrü kimi müəyyən edilən dövrdə baş tutub.
Səfərin ayrı-ayrı təfərrüatlarını müzakirə etmək üçün vaxtlar olacaq, lakin hələlik səfəri onun baş verdiyi geniş üfüq kontekstində nəzərdən keçirməyə çalışaq. ABŞ Cənubi Qafqazla bağlı siyasətini canlandırıb. ABŞ siyasətində əsas rolu hələ də prezidentin rəhbərlik etdiyi icra hakimiyyəti oynayır. Düzdür, hazırda həm icra hakimiyyəti, həm də Konqres Demokratik Partiyanın tabeliyindədir və ABŞ-ın icra hakimiyyətinin başçısı ölkə prezidenti Biden və Nümayəndələr Palatasının spikeri Nancy Pelosi arasında münasibətlər olduqca yaxşıdır. Buna baxmayaraq ABŞ həm də ona görə super gücdür ki, Amerika siyasəti institutlar tərəfindən işlənib hazırlanan və həyata keçirilən üstəlik illər və hətta 10 illiklər üçün planlaşdırılan strategiya ilə işləyir. Buna görə qeyd etmək lazımdır ki, Ermənistanın bu səfərdən gözləntiləri elə də çox olmamalıdır. İkincisi, Nancy Pelosi İrəvanda verdiyi bəyanatlar mahiyyət etibarilə gözlənilən idi. Çünki hələ bir neçə il əvvəl hamımız erməniyik deyən Pelosinin ermənipərəst çıxışlar edəcəyi təəccüblü deyil. Üçüncüsü, istənilən böyük güc mərkəzi, hətta bir nömrəli fövqəli dövlət reallıqları son dərəcə geniş şahmat taxtası timsalını nəzərdən keçirir. Ona görə də bu obraza həm Ermənistana uyğun, həm də o qədər də sərfəli olmayan yanaşmalar, mövqelər daxil ola bilər. Xüsusilə ABŞ-ın hər hansı digər böyük oyunçu kimi Ermənistanla Azərbaycan arasında strateji mənada seçim edə biləcəyi illüziyasına qapılmaq olmaz. Onlar hər iki istiqaməti nəzərdən keçirəcəklər, ona görə də ABŞ-la münasibətlər qurarkən bu da nəzərə alınmalıdır. Dördüncüsü, Ermənistan-Amerika münasibətlərində güclü iqtisadi əsas yoxdur. Nancy Pelosi'nin tarixi səfəri təqvim xarakteri daşıyır. Xankəndiyə gedən yol Zəngəzurdan keçir. Bəzən belə fikirlər səslənir ki, Zəngəzur bizə lazım deyil, boş yerə itkilər veririk və s. Bilirsiniz, əvvəla müharibə bizim seçimimiz deyil. 30 il öncə də belə olmuşdu, indi də belədir. Bizi düşmən məcbur edib savaşmağa. Mən sülh istəyirəm, amma qonşum istəmirsə və mənə düşməncəsinə hücum edirsə nə etməliyəm? Hesab edirəm ki, son əməliyyatlar barədə səslənən bəzi fikirlər məhz məlumatsızlıqdan yaranır. Bu fikirləri moderator azı açıqlamasında keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov ifadə edib. Təbii ki, bizim hamımızı sarsıdan gənc oğullarımızın şəhid olmasıdır. Amma yenə deyirəm, bu bizim seçimimiz olmayıb. Biz o hərbçilərimizə birbaşa deməmişik ki, Ermənistan ordusuna tərəf atəş açın. Həmin oğulların çoxu kazarmada şəhid olublar. Yalnız bundan sonra ordumuz düşmənə sarsıdıcı cavab verməyə məcbur olub. Yenə təkrar edirəm ki, ictimaiyyətin bir hissəsi lazımlı səviyyədə məlumatlandırılmadığından bu cür fikirlər yaranır. Yəni 44 günlük savaş dövründə vəziyyət biraz başqa cür idi. İndi isə hesab edirəm ki, bəzi məsələləri açıqlayıb izah etmək lazımdır deyə açıqlamasının davamında politoloq bildirib. Sizcə Xankəndi, Xocalı və keçmiş Dağlıq Qarabağın digər ərazilərindəki yarımçıq qalmış problemlərimizə həll etməmiş Zəngəzur dəhlizinin açılmasına çalışmaq doğrudurmu sualını isə Tofiq Zülfüqarov belə cavablandırıb. Bəzən insanlar anlamırlar ki, nəyisə müdafiə etmək üçün hücuma keçmək lazımdır. Vaxtilə Atatürk alimləri toplayıb ki, elmi tarixi baxımından Türkiyənin torpaqları uğrunda savaş aparmaqda haqlı olduğunu sübut etsinlər. Alimlər araşdırmalarla müxtəlif sübutlar ortalığa qoyurlar ki, İstanbulda filan vaxtdan, Ankarada filan vaxtdan türklər yaşayıb. Atatürk cavab verib ki, mənə İstanbuldan danışmaq lazım deyil, İstanbulda onsuz da türk əskəri dayanıb. Mənə Afinadan danışın, yəni anlamaq lazımdır ki, ən yaxşı müdafiə hücumdur. Bu baxımdan da mən belə deyərdim ki, Xan kəndinə gedən yol Zəngəzurdan keçir. Baxın, biz Zəngəzur mövzusunu qaldırdıqdan sonra Paşinyan parlamentdə belə çıxışlar etməyə başlayıb. Elə bir sənədə qol çəkməliyik ki, bəlkə də məni satqın adlandırdılar. Bunlar hamısı Azərbaycan tərəfindən Zəngəzur mövzusunun sərt şəkildə qoyulmasının nəticəsidir. Yəni, bu saat yalnız Xankəndinin yurisdiksiyamıza qaytarılmasını tələb etmək o deməkdir ki, biz müdafiə mövqeyindəyik. Bəllidir ki, gec və ya tez biz Xankəndində olacağıq. Əslində biz Laçın və Kəlbəcəri azad etdikdən və Azərbaycan əsgəri orada dayandıqdan sonra Xankəndi məsələsi strateji baxımdan artıq həllini tapıb. Taktiki baxımdan isə hesab edirəm ki, Zəngəzur məsələsi gündəmə gətirilməklə bəlkə də həm Zəngəzur, həm də Xankəndi problemini həll etməyə nail olacağıq deyə sabiq baş diplomat vurğulayıb.